artık günorta saatlerinden biz yeni bir ağır texnikanın məkana gəlməyini müşahidə edirik. Bir ekskavator daha gətirdilər. Çünki binanın qabağı tamamilə açıldığından arxa tərəfə giriş eləmək üçün artıq 5-ci ekskavator məkana gəlir və sürətlə binanın önündə olan dağıntılar götürülərək ərazidən daşınır ki, arxa məkanda çalışmaq üçün, böyük iki küpəsini çalışmaq üçün geniş imkanlar və sahə yaransın. Buradan da bu binaya qonşu olan binanın otoparkıdır. Buradan da binaya giriş var, amma əlbəttə qadağan olunub, çünki hər an təhlükə var. Gördüyünüz kimi, əsas bax, bu istiqamət gördüyünüz binanın arxa tərəfi. Məhz burada hələ insanlar qalıb və ekskavator məhz bu sahəyə yolu açırlar. Həm ağır texnika üçün, həm də mədənçilər üçün tunel qazmaq üçün. Və bu məkana giriş də qadağan olduğundan çox da qalmaq mümkün deyil. Çünki avtosoklar hələ davam etdiyindən növbəti 5 ballıq zəlzələdə bu bina da çökə bilər. Və ondan sonra da artıq daha bir nəfər, yəni məni axtarmaq məcburiyyətində qalmasın axtarış dəstələri.